Salam hörmətli tamaşaçılar. 44 günlük müharibədən sonra cəmiyyətimizin ən həssas təbəqəsi olan şəhid ailələrinin və qazilərimizin hüquqi maarifləndirilməsi ilə bağlı onların qarşılaşdıqları bir sıra məsələlərlə bağlı, hüquqi məsələlərlə bağlı bəzi halların aradan qaldırılması və yaxud da ki, onların yenə təkrar edilir ki, maarifləndirilməsi üçün bir sıra addımlar atılır. Cəmiyyət institutları tərəfindən addımlar atılır. Bunların bu institutlardan biri də qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyi tərəfindən həyata keçirilir və bununla da deməli bu layihələrdən biri də Müvəkkil Hüquq Mərkəzi İctimai Birliyi tərəfindən həyata keçirilir və onun həmin deməli İctimai Birliyi birliyin həyata keçirdiyi layihə də çox maraqlıdır. Şəhid ailələrinin və qazilərin hüquqlarının müdafiəsi adlı layihədir. Bununla bağlı studiyamızın qonağı var və deməli Müvəkkil Hüquq Mərkəzi İctimai Birliyinin Sədri Səməd Vəkilovu studiyamıza dəvət etmişik və onunla bu barədə söhbətimiz olacaqdır. Dəyərli dostlar, bu deməli layihə ilə bağlı dediyimiz kimi bəzi hüquqi maarifləndirmə, məqsəd burada hüquqi maarifləndirmədir. Ona görə də qonağımıza da bu barədə suallarımızı ünvanlayacaq. Bundan öncə layihə barəsində Səməd müəllimdən deməli fikirlərini öyrənməyə çalışacağıq. Əvvəla Səməd müəllim, xoş gəlmisiniz studiyamıza. Və xahiş edirik ki, bu layihə barədə ilk olaraq tamaşaçılara məlumat verəsiniz. Təşəkkür edirəm Vəli müəllim. Siz də qeyd elədiyiniz kimi QHT-lərə Dövlət Dəstəyi Agentliyinin, Azərbaycan Respublikası QHT-lərinə Dövlət Dəstəyi Agentliyinin maliyyə dəstəyi ilə Müvəkkil Hüquq Mərkəzi İctimai Birliyi şəhid ailələrinin və qazilərinin hüquqları müdafiəsi layihəsini icra edir. Layihə çərçivəsində biz deməli 4 bu mövzuda 4 ayrı-ayrı verilişlərə çəkmişik. Bu 4-cü sonuncu verilişdir. Bundan əvvəlki verilişlərdə biz deməli şəhid ailələrinin, müharibə iştirakçılarının, müharibə əlillərinin mənzil hüquqları, onlara verilən güzəşlər, digər şəhid adlarının əbədiləşdirilməsi və s. məsələlərlə bağlı fikir mübadiləsi aparmışıq, maarifləndirmə işi aparmışıq. Bu artıq bizim demək olar ki, bu layihə çərçivəsində hazırladığımız sonuncu verilişimizdir. Eyni zamanda biz layihə çərçivəsində 4 rayonda səfərdə olmuşuq. Şəhid və qazi ailələri ilə, orada şəhid ailələri ilə və qazilər ilə, müharibə iştirakçıları ilə, müharibə veteranları ilə görüşlərimiz olubdur. Və demək, bu rayonlar da Tovuz, Şabran, Siyəzən və Şirvan rayonlarında səfərdə olmuşuq. Və layihə çərçivəsində demək olar ki, 100-ə yaxın şəhid ailəsi, qazilərlə görüşmüşük, onların problemlərini, hüquqi yardıma ehtiyacı olan şəxslərə hüquqi yardım eləmişik. Və bu layihə çərçivəsində layihənin göründüyü kimi əsas prioriteti şəhid ailələrinin və qazilərin hüquqlarının müdafiəsinə həsr olunubdur. Bildiyimiz kimi, Azərbaycan Respublikası 44 günlük müharibə möhtəşəm bir qələbədən sonra qarşısında duran ən vacib vəzifə ilə şəhid ailələrinin, müharibə iştirakçılarının, müharibə əlillərinin hüquqlarının təmin olunması məsələsidir. Və bildiyiniz kimi, ilk olaraq Ali Başkomandan cənab İlham Əliyev özü də məhz yaralılarla görüşmüşdü həmin müharibə zamanı. Və özü də dəfələrlə səsləndirmiş ki, şəhid ailələrinə və müharibə iştirakçılarına yardım göstərilməsi, onların hüquqlarının təmin olunması dövlətin əsas prioritetlərindən biridir və bildiyimiz kimi qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyi özü də bu mövzunu müəyyənləşdirməsi ilə dövlətin həmin siyasətinin bir tərkib hissəsidir. Səməd müəllim, bir sualım olacaqdır. Şəhid ailələrinin statusu ilə bağlı indi qanunvericilik
necədir? Deməli, qanunvericilik bazasına görə məlum olduğu kimi şəhid ailələrinin adlarının əbədiləşdirilməsi və onlara güzəştlərlə bağlı qanunumuz var. Eyni zamanda Nazirlər Kabinetinin qərarı var bu mövzuda. Bu qanunla əlaqədar Nazirlər Kabinetinin qərarı var. Bildiyimiz kimi şəhid adlarının əbədiləşdirilməsi şəhid ailələrini narahat edən deməli, gündəlikdə olan bir məsələdir. Ona görə biz şahidik ki, deməli, bir sıra məsələn çətinliklər var idi qanunvericilikdə, müəyyən təkmilləşmələrə ehtiyac var idi. Belə ki, tutaq ki, eyni bir orta məktəbdən 3 nəfər şəhid olmuşdu. Hər üçün də ailəsi təkcə məktəbə deyək ki, həmin şəhidin adının verilməsini istəyirdi. Şəhid adlarının əbədiləşdirilməsi qeyd elədiyimiz kimi ən mühüm bir məsələdir və şəhid ailələr bu məsələyə hədsiz dərəcədə çox həssaslıqla yanaşırlar. Qanunvericiliyə görə şəhid statusu Azərbaycan Respublikasının ərazi bütövlüyü, suverenliyi uğrunda gedən hərbi əməliyyatlar zamanı deməli, həlak olmuş şəxslər, itkin düşmüş şəxslər və yaxud ki, ölmüş elan olunmuş şəxslər deməli, şəhid sayılır və onu da qeyd edeyim ki, təkcə bu Qarabağ münaqişəsi zamanı hərbi əməliyyatlardan burada söhbət getmir. Şəhid ailəsi həmin qanuna əsasən şəhid statusu vaxtilə deməli, 20 yanvar hadisələrinin iştirakçıları olan şəxslər və xatırlayırsınızsa Ermənistanda baş vermiş zəlzələ zamanı Lenikanda həmin zəlzələyə yardıma gedən şəxslərin ailələrinə də şamil olunur. Bir sıra yəni təkcə Qarabağ müharibəsi ilə məhdudlaşmır şəhid ailələrinin deyək ki statusu və həcmi. Şəhid ailəsi statusu hansı şəxslərə verilir? Şəhid olmuş şəxsin orada göstərilir həyat yoldaşı. Yəni, qeyd elədiyimiz kimi, deməli, bundan əvvəlki bu proseslərdə bütün şəhidlər hamısı, yəni orada iştirakçılar deyildi, orada xanım da ola bilər, şəhid olsun, kişi də ola bilər. Ona görə orada ümumi şəkildə həyat yoldaşı yazılır. Həyat yoldaşı, övladları 18 yaşına çatana dək, bir də təhsil alan şəxslərə, onlar 23 yaşına qədər şamil edilir. Əgər şəhid ailəsi, şəhidin övladı təhsil alırsa, təhsilini davam elətdirsə, o status, o təhsilini, ilkin ali təhsilini başa çatdırana qədər davam olunur. Eyni zamanda, deməli, o bacı, bir əlilliyi olan, 18 yaşına qədər əlilliyi olan şəxslər, həmin 18 yaşına qədər əlilliyi müəyyən olunmuşsa, onlara şamil olunur. Bir də uşaq evlərində olan bacı qardaşlarına. Və bir çox hallarda mübahisəli situasiya ilə rastlaşırıq ki, şəhid ailəsi statusunun verilməsi ilə bağlı kim daha özünü yaxın hesab edir, kim, yəni ki, belə bir suallar da çıxır. Bildiyimiz kimi, şəhidin valideynləri də həmin kateqoriyaya aiddir. Bəzi hallarda hər iki subyekt, deyək ki, həm şəhidin həyat yoldaşı, həm də valideyni həmin statusa iddia edir. Bu halda təbii ki, qanunverici imkan verir ki, hər ikisi tanınsın. Amma deməli, bir çox hallarda biz ictimaiyyətdən belə bir suallar çıxır ki, niyə məhz bacısı, qardaşı da tanınsın? Və biz təsəvvür edək ki, bir şəhidin bir çox ailə üzvləri var və onlar o bütün ailə üzvlərinə şamil olunsa və onların da övladlarına... Ailəli olmasa, bacı qardaş sayılə bilərmi? Ailəli olmasa? Ailəli olmasa, orada bir adcana, ailəli olmaq valideyni əgər yoxdursa... Şəhid statusunun kimə verilə bilər? Ailəsindən, məsələn, ailə, atası, orada ancaq qanunda, deməli, uşaq evində yaşayan bacı qardaşına şamil olunurdu. O da 18 yaşına çatana qədər. Bilirsiniz ki, belə bir məsələ çıxmışdı. Məsələ olmuşdu, amma ki, biz təsəvvür eləsək ki, bir ailədə şəhidin, deyək ki, çox sayda bacı qardaşı var, onların da, həndə silsilə ilə onu artmış olar. Yəni ki,
Onu nəzərə alsaq, burada yəni ki, heç bir normaldır. Yəni ki, bu qanun normal tənzimləyir həm həyat yoldaşına, həm statusun verilməsinə, eyni zamanda valideyninə və o şəhid ailəsi status almış şəxslərə verilən imtiyazlar da həmin şəxslərin arasında bərabər şəkildə maliyyə yardımı da, digər məsələlər də bərabər şəkildə onların, o həmin hüquq subyektləri arasında bərabər şəkildə bölünür. Yəni bu, ümumi qanunvericinin ruhuna da, ümumiyyətlə, hüquq bərabərliyi prinsipinə də ehtiva edir. Ona görə bəzi bu mövzuda səslənilən fikirləri mən əsaslı hesab edəmirəm. Səhət Hanım, bir məsələ də var. Düzdür, bu arədə də dediyiniz fikirlərdə bu, əslində, mən verəcəyim sualın bəzi detalları var. Bu, statusun əldə edilməsində, ümumiyyətlə, qanun var, qanunvericilik var, amma çətinliklər nədədir? Çətinliklər deməli, bir neçə şəxsə aid belə bir çətinlik var ki, şəhidlərimiz deməli, müharibə zamanı, müharibəyə gedən indi hansı ki 44 günlük müharibə zamanı bir qrup insan var ki, şəhidlərimiz var ki, bunlar yetkinlik yaşına çatmayan xanımlarla ailə qruplar. Və onların bir qrupunun uşaqları bunlar şəhid olandan sonra doğulubdur hətta. Belə bir çətinlik var və bir neçəsində isə şəhid olmamışdan əvvəl uşaqları olubdur. Uşaqların atalığı müəyyən olunubdur qanunvericiliklə. Atalığı müəyyən olunub. Ana yox. Amma ananın nikahı olmadığına görə o sənədlərin sırasında nikah şəhadətnaməsi tələb olunur da. Yəni şəhidin ailəsi statusu verilməsi üçün həyat yoldaşı nikah şəhadətnaməsini təqdim etməlidir. Və bunlar faktiki nikahla deyək ki, yaşayıblar bir yerdə. Və ailə məcəlləsinin bildiyiniz kimi 18 yaşından nikah yaşını tanıyır və bir yaşda, deyək ki, müvafiq icra hakimiyyəti bir yaş onu kiçildə bilər, 17, amma 16 yaşında ailə qurduqlarına görə həmin xanımlarla belə bir çətinliklər var. Və gələk məsələnin digər tərəfində ki, məhkəmə qaydasında bu hüququ tanıtmaq olarmı? Məhkəmə qaydasında da məhkəmə şəxsin ölümündən sonra onun nikahını tanımaq imkanı yoxdur. Yəni biz indi nəzərə alsaq ki, bu qanun təkcə şəhid ailələrinə şamil olunmur. Başqalar da. Digər şəxslərə də şamil olunacaqdır. Ona görə ki, hər kəs qanun qarşısında bərabərdir. Təsəvvür edək ki, biz şəhid ailələrinə həmin statusun verilməsi ilə bağlı qanunvericilikdə dəyişiklik eləsək və ölümündən sonra nikah münasibətlərinin tanınmasına imkan yaratsaq qanunvericilikdə. Təsəvvür edək ki, şəxsin ailə üzvləndən sonra o gedib məhkəmə davası açıb, nikahını tanıtdırar və ondan vərəsəlik davası aça bilər digər mülkü şəxslər. Yəni, şəhid ailəsi statusu olmayan. Yəni, belə çətinliklər var və onlar bu dediyimiz statusda olan şəxslər o qədər də çox deyirlər. Respublika üzrə hardasa bir 10-a yaxın şəxs ola bilər. Mənə elə gəlir ki, onu fərdi qaydada, indi biz də deməli, layihənin yekununda bu məsələ ilə bağlı təklif hazırlayacaq. Mənə elə gəlir ki, bunu fərdi qaydada prezident üsul dairəsi olduğumuza görə, Azərbaycan Respublikasının prezidenti şəhid ailəsi statusunun verilməsi ilə bağlı hansısa fərdi qaydada həll eləyə bilər. Mənə elə gəlir ki, o daha səmərəli olar. Nəyə ki, qanunvericiliyə biz ümumi dəyişikliklər eləsək, burada digər çətinliklər yarana bilər. Bir şey deyim, yəqin ki, mənə elə gəlir ki, yəni bununla, bu layihə ilə yəqin ki, yekunlaşmayacaqdır. Yəni bundan sonra da yəni nə qədər ki, bəzi problemlər, problem deməyək, bəzi maarifləndirmə və ya da qanunun biri, hər kəs hüquqşünas deyil ki, hər şeyi bilə. Buna lazımdır sizin kimi hüquqşünaslar, ümumiyyətlə sizin kimi istimai birliklər bunları başa salsınlar, bunları maarifləndirsinlər. Yəni, bir başa salmaq, bir də qobuz səslənə bilər. Maarifləndirsinlər bu hüquqi cəhətdən. Amma bu, düşünürəm ki, bu layihə bundan sonra da davam edəcək. Yəni təbii, ki, biz ümumiyyətlə layihə, bu layihədən də əvvəl Müvəkkil Hüquq Mərkəzi 10 ildən artıqdır ki, 15 yaş olur gələn il, 10 ildən artıqdır ki, şəhid ailələrinə və müharibə iştirakçılarına təmənnasız yardım edir. Yəni, biz layihə oldu olmadı, bunu edirik. İxtisaslaşmış bir hüquq təşkilatı, insan hüquqları təşkilatı kimi
bu layihənin yəni layihədən sonra da davam elətdirir. Amma demək olar ki, elə biz GHT agentliyindən ondan əvvəl də indi hüquqi varisi olduğu şuradan da əksər hallarda bu yönümlü layihələri də icra edirik. Yəni deyək ki, layihə 3 ay, 2 ay bitəndən sonra yəni davamlı olaraq hüquqi marifləndirmə, hüquqi yardımı davam elətdiririk. Bu əlbəttə çox vacibdir və təkcə bir təşkilatla və yaxud ki bir mövzu ilə bu məsələ, bu problemləri həll etmək mümkün deyil. Və bəzi hallarda yerlərdə deyək ki məmurlar da lazımı qaydada şəhid ailələrinə hörmətini saxlamırlar. Belə hallarla biz rastlaşırıq. Layihə çərçivəsində də şəhid ailələrin belə haqlı narazılıqlarından biz şahid olmuşuq. Bir məsələni deyim ki, şəhid ailələri bu məsələdə həddindən artıq həssasdırlar. Onlar adi bir informasiyanın saytda necə getməsi, orada ölümün səbəbinin necə şəhid olması. Şey onunla bağlı, bəli. Bu məsələlərdə həddindən artıq həssasdırlar və hesab edirəm ki, haqlıdırlar. Onlar ona görə ki, ən yüksək ada Azərbaycan xalqının Milli Mənlik Şurunda yer tutmuş ən böyük ada şəhid adına layiq görülmüş şəxslərin valideynlərdir. Ona görə təbii ki, biz də həssaslıqla yanaşmalıq mövzuya. Mən elə güman eləyirəm ki, yəni təkcə şəhid ailələri ya qaziləri marifləndirmək yox, həm də bəzi məmurları da. Sözün həqiqi mənasında. İndi hər kəs ola bilsin ki, o məmur bu prosedurları bilmir, qanunvericiliyi, xəbəri yoxdur. Yəni, onları da bir marifləndirmək gərəkdir. Yəqin ki, gələcəkdə onunla da bağlı bir planlarınız ola bilər. Ola bilər. Mənə elə gəlir ki, çox yaxşı fikirdir. O, elə o məmurlar, əslində məmurlar dövlət qulluqçusudurlar. Onlar dövlət qulluqçusu kimi o davranış qaydalarına əməl eləmək onların borcudur. Amma görünür ki, ona dövlət özü də bunun qayğısını çəkməlidir və onlara biraz daha da bu məsələlərdə həssas olmağa dövlət başçısının həyata keçirdiyi bu şəhid ailələrinə yönəlik siyasətə kölgə salmamağa aşılamalıdırlar mən elə deyək. Bəli, onunla bağlı. Mən elə düşünürəm ki, bizim verilişimiz artıq tamamlanıb, başa çatıbdır. Mən sizə, studiyamıza gəldiyinizə görə təşəkkür edirəm. Belə bir tədbirlərimiz sizin tərəfinizdən, belə layihələr bundan sonra da davamlı olacaqdır. Bundan qazanan yalnız cəmiyyətimiz olacaqdır. Bax, bu şəhid ailələri, sonra qazilər daha çox qazanacaq bundan. Elə bayaq söhbətimiz oldu məmurlarla bağlı. Bəzi insanlar var ki, dövlət qulluğunda işləyirlər, yəni onlara da şamil eləmək olar ki, bunlar da maariflənəcəklər, bunlar da bu işdən yararlanacaqlar. Ən azından münasibətləri normallaşdırmaq üçün, bir-birini anlaşıqlı qarşılamaq üçün. Yəni siz dediyiniz kimi orada o həssas təbəqədir, onlarla çox nazik tüklə demişim, davranmaq lazımdır onların. Əgər bilmirlərsə, onlara hüquqi yardımlar etmək lazım. Bu, hər kəsin borcudur. Təkcə, qeyri-hökumət təşkilatlarının yox, hər kəsin borcudur. Mən sizə təşəkkür edirəm. Çox böyük bir işin altına girmişsiniz, bu yükün altına girmişsiniz. Sözün həqiqi mənasında. Çox mən sizə təşəkkür edirəm. Həm studiyaya gəldiyinizə görə, həm də bu layihəni yerinə yetirdiyinizə görə. Çox sağ olun, minnətdaram.